köhnə kitabları kiloyla alıb, əvəzində yepyeni kitablar və məktəb ləvazimatları verilir. Beləliklə də evlərdə istifadə olunmayan kitablar iqtisadiyyata qaytarılır. 200 kilograma yaxın kitab gətirən belə var. Toplanan roman və hekayə kitabları ehtiyacı olan məktəblərə bağışlanacaq. Sosial layihələrdən biri olan Köhnəni Gətir, İstədiyini Apar kampaniyası böyük marağa səbəb olub. Əsasən, tələbə və kitabsevərlərin böyük maraq göstərdiyi kitab evi beləliklə həm evlərdə köhnə, istifadəsiz qalan kitabları dəyərləndirir, həm də sağlam və oxunmalı kitabları seçib ehtiyacı olan məktəblərə yollayır. Teşekkürler, hoş geldiniz. Bu kitapları seçtim de. Şunlar da kilosu, eski kitaplarını getirdim, kilolar burada. Eski kitaplarınızı getirdiniz. Teşekkür ediyoruz. Hemen bakalım bunlara. Evet, buyurun efendim, hoş geldiniz. Hoş bulduk. Şunları askıya koymanızı rica ediyorum.